İlk dəfə Hindistanda aşkarlanan, artıq dünyanın 96 ölkəsində qeydə alınan Delta və Delta Plus ştamları ölkəmizdə də sürətlə yayılmağa davam edir. Artıq bu bəlaya uşaqlarda da rast gəlinir. Gənclər arasında 12-20 yaş arasında qabaq xəstəlik subklinik formada əlamətsiz keçir. İndi daha çox əlamətlərlə ağır vəziyyətdə keçməsi, uşaqların xəstələnməsi, qripə bənzər əlamətlərə yaxın olması, yəni halsızlıq, burun tutulması, boğaz ağrısı, baş ağrısı kimi qrip əlamətlərinin başlaması daha xarakterli, səciyyəvidir. Və Azərbaycanda yayılma sürəti artır, xəstəxanalarda artıq hazırlıq işləri görülməlidir. Cəmaatı maarifləndirmək lazımdır, bəzi qadağalar olmalıdır, yavaş-yavaş olaraq başlamaq lazımdır. Yaranmış vəziyyət isə valideynlərdə ciddi narahatlıq yaradır. Nəzərə alsaq ki, hazırda koronavirusa qarşı vaksinasiya prosesi 18 yaşından yuxarı insanlarda aparılır. Belə olan halda sual yaranır, uşaqları bu virustan necə qorumalıyıq? Ən yaxşı üsulu peyvəndləmədir. Ancaq uşaqlar arasında olmadığına görə uşaqları, yəni ənənəvi üsullarla qorumalıyıq. Hansı ki, sosial məsafədir, maskadır, ictimai yerlərdən çəkinmək, təmizlik, hiqiyenə qaydaları, bunları riayət etməklə qorumaq lazımdır. Uşaqları mümkün qədər ictimai yerlərə aparmamaq, xüsusilə bu artım dövründə, yoluxma saylarındakı artım dövründə digər uşaqlarla və insanlarla kontaktını minimuma endirmək də ən yaxşı tədbirdir, hal-hazırda görülə biləcək. Delta və Delta Plus ştamlarının uşaqlar arasında da yayılma sürətini nəzərə alan Ümumdünya Səhiyyə Təşkilatı artıq az yaşlıların da vaksinasiyasını vacib hesab edir. Bəs görəsən valideynlər uşaqlarının COVID-19-a qarşı peyvənd olunmalarına razıdırlarmı? Bəli, razı olaram. Çünki uşaqlar da mənə elə gəlir ki, daşıyıcıdırlar. Əgər evladıma heç bir ziyan törətməyəcəksə, bəli, razı olaram. Başqa vaksinlar olunub uşağa, amma koronavirusa qarşı olan vaksin istəyərdim ki, hələ biraz vaxt keçsin. İnsanların üzərində görək onun etkisi necə olacaq, bundan sonra uşaqlara keçərik. Düşünürəm ki, biz valideynlər birinci olunaq, uşaqlara sıra sonradan çatar. Böyük müvəqqətlə vaksin etdi özüm də, həyat yoldaşım da. Uşaqlarda biraz nəsə həyəcan olursan ki, yəni vaksin uşaqlar necə ola bilər, yəni necə keçirdə bilərlər o təsiri. Sonra bir anla yadımıza salırıq ki, onların yəni doğulduğu anda da vaksini etmişik. Yəni o hələ şey, bir problemli olmuyor. Böyüklər üçün yenə hardasa başa düşürük ki, qorunmaq deyirlər. Amma uşaqları mən məsləhət görməzdim. Mən bir valideyn kimi öz uşağıma o lazım olan iğnələri, peyvəndləri vurdurmamışam. İnşallah ikinci uşağıma da vurdurmayacağım. Bu növbəti vaksını isə qəti vurmayacağım, çünki o tərkibini bilmirəm. Qeyd edək ki, alimlərin açıqlamasına görə Delta ştamının inkubasiya dövrü digər viruslarla müqayisədə daha azdır. Yəni bu xəstəliyin uşaqlar arasında yayılması daha yüksəkdir. Aysel Acıyeva, Nurlan Mehdiyeva, Baku TV.